Xoş gördük dostlar, xoş gördük futbol azarkeşləri. Bu günləri 2017-2018 Çempionlar Liqasının püşqatması olub və maraqlı qarşılaşmalar olub. Qarşılaşmalar haqqında sizlərə biraz məlumat verəcəm və öz fikirlərimi bildirəcəm. Deməli, ilk qarşılaşma Juventus-Tottenhamdir və indi əgər Premier Liqdə Tottenhamin oyunu nəzərə alsaq, Juventusla oyunu demək olar ki, şansı çox azdır və məncə stabildir. Müəyyən qədər fərq var, amma yenə də biraz Juventusun daha çox şansı var. Basel və Manchester City. Çox maraqlı bir qarşılaşma. Əlbəttə ki, canavarın qabağına aslan çıxıb. Belə deyək, dostlar. Həqiqətən də mən deyərdim ki, Basel də yaxşı komanda, sürətli komandadır. Amma Manchester City ilə bir səviyyədə komanda deyil. Məncə, Manchester City-nin indiki oyunu əgər nəzərə alırsa, Premier Liqdə çox gözəl oyun nəzərə alırsa, City-nin həqiqətən də şansı daha çoxdur Basel-ə nisbətən. Porto Liverpool oyunu. Və bu komandaları nəzərə alsaq, mən fikirləşirəm ki, Porto'nun daha şansı çoxdur. Çünki Liverpool'un indi Premier Liqdə oyunu əgər biz nəzərə alırıqsa, biz adla əlbəttə ki, üstün ola bilər Porto'nun, amma indiki oyunu nəzərə alırıqsa, Porto'nun şansı daha çoxdur. Sevilla Manchester United. Bəli, bu həqiqətən də çox maraqlı bir qarşılaşma olacaq. Sevilla'nın da indiki La Liga'da indiki oyunu görsək və Manchester United'in oyunu görsək, demək olar ki, fərq çoxdur və ona görə Manchester United'in daha çox şansı var, amma Çempionlar Liqasında olan oyun əlbəttə ki, Premier Liqdə və ya La Liga'da olan oyun kimi deyil. Orada tamamilə başqa bir sistemdə oynayan komandalar və indi 2017-ci ildə əlbəttə ki, tamamilə Manchester United'da fokustur dəyişdirildi. Demək olar ki, məşqçi gətirildi və komanda tamamilə başqa bir sistemdə oynayır, bağlı və nəticəyə oynayan komandadır və Real Madrid və Paris çox maraqlı bir qarşılaşmadır və mən fikirləşirəm ki, Real üçün elə də asan da olmayacaq bu mərhələni keçmək. Doğrudan da Paris çox iddialı, həqiqətən də heyətə malikdir və çox gözəl heyəti var. Məncə Realın elə də güclü şansı olmayacaq, amma stabil deyərdik. Amma elə bir 40% mən Parisə şans versəm, 60% da elə bir ki, Reala şans vermiş olam. Həqiqətən bu qədər fərq var arada. Yəni Realın o qədər də şansı çox deyil. Yəni tam şəkildə favorit deyil. Şax diyor Roma. Bəli, Şax diyoru çoxları əlbəttə ki, fikirləşir ki, Roma artıq Şaxtyoru keçəcək və yox, elə deyil. Mən fikirləşirəm ki, Şaxtyorun həqiqətən də çox gözəl oyunu var və Şaxtyor əgər öv meydanında çox gözəl oynayır və Romanın elə də şansı yoxdur və mən burada da Şaxtyoru əlbəttə ki, favorit sayıram. Deməli, Chelsea-Barcelona. Bəli, baxın, turun ən gözəl oyunu deyərdim. Baxın, burada əsl canavarların döyüşü olacaq və Chelsea-nin indiki oyunu və Barcelona'nın indiki oyunu ilə müqayisə etsək, məncə Chelsea daha yaxşı oynayır və Barcelona'nın da şansı var. Amma burada əlbəttə ki, 45-in 55-ə şans deyərdim. Çünki Chelsea heç də yem olmayacaq Barcelona üçün, amma Çempionlar Liqasının canavarı deyirik biz Barcelona'ya, amma yenə də Chelsea elə də təslim olmayacaq məncə çox da, rahat olmayacaq onun üçün. Və sonuncu püşqatmada Bavariya'la Beşiktaşla qarşılaşacaq və burada açıq-aşkar artıq favorit bilinir və çünki Bavariya demək olar ki, çempionluğa oynayan komandadır. Basel və Porto, Sevilla və ya Şaxtyor, hətta deyərdim Roma belə düşsəydi daha yaxşı olardı, amma Bavariyanın düşməyi hətta onu şey çox çətin olacaq. Çünki bəli, bu günləri playoff-un püşkün sizlərə təqdim etdim. Özünüzdən müayət olun və videoya like etməyi və gözəl kommentdə fikirlərinizi və növbəti tura atlayacaq o haqda da fikirlərinizi bildirin. Oxuyuram fikirlərinizi. Özünüzdən müğayət olun. Orxan Qeymislə qalın. Görüşərik.